Mədərov Hospital Nerocərah Həkimi uzman Ruslan Yunusov studiyamızın həkim qonağıdır. Türkiyənin Hacettepə Universiteti beyin və onurğa cərrahiyyəsi uzmanı Ruslan Yunusov Avropa Nerocərrahiyyə Cəmiyyətinin və Beynəlxalq Uşaq Nerocərrahiyyə Cəmiyyətinin həqiqi üzvüdür. Ruslan Yunusov tərəfindən beyin və onurğa beyin şişlərinin mikrocərrahi müalicəsi, hidrosefaliyanın şunt və endoskopla müalicəsi, endoskopik hipofiz əməliyyatı, boyun yırtıqları və kanal daralmaları, beyin yırtıqları və kanal daralmaları, onurğa sütunu travmaları, periferik sinir əməliyyatları və sair xəstəliklərin müayinə və müalicəsini həyata keçirir. Müraciət etmək istəyənlər varsa 992 qaynar xətt vasitəsilə konsultasiyalara yazıla bilərsiniz. 055 451 0303 əlaqə telefonudur. 8-ci mikrorayon Əcəmi Naxçıvan küçəsi 53 ünvanında yerləşdiyini bir daha xatırladım. Doktor, biraz öncə mən dedim ki, fəqərələr arasında olan yırtıqlar çox az hallarda olsa da tam sağlam disklərdə də yaranır. Amma çox az hallarda bu görülür. Yəni belə olan halda səbəbi başqa yerdə axtarırsınız? Bunlar adətən travma nəticəsində olur. Hər hansı bir idman travmasında və ya keçirilmiş avtoqəza və ya yüksəkdən düşmə travmalarında ən bizim rast gəldiyimiz problemlərdir. Burada daha çox disk yırtığına yanaşı, həmçinin fəqərələrin çıxıq və sınıqlarına da rast gəlirik. Amma yanaşma yenə eynidir. Yəni yenə disk yırtığında olduğu kimi yırtığın tamamilə təmizlənməsi və o yırtıq məsafəsinin ki, bu müalicəsində biz izah edəcəyik, diskin tamamilə çıxararaq yerinə implantlarla, disk implantları qoyaraq bu işi tamamilə kökündən həll etmiş oluruq. Amma əksər hallarda dediyiniz kimi degenerativ proseslər nəticəsində üzərinə düşən yükü qaldıra bilmir. Ən çox rast gəldiyimiz problem isə dediyiniz kimi həyat şəraitinə bağlı olaraq və ya genetik faktorlar da var bu işin içində. Yaş artdıqca bu qığırdaq təbiətinin dəyişməsi, daha kövrəkləşməsi, degenerasiyaya uğraması və onun kövrək olması da sonradan hər hansı bir fiziki aktivlik nəticəsində və ya tərs bir hərəkət nəticəsində yırtılaraq yırtığın əmələ gəlməsinə, yəni disk yırtığın əmələ gəlməsinə. Yəni degenerativ dəyişiklik deyəndə biz nəyi nəzərdə tuturuq? Bunu tam mənasıyla bir insanlara informasiyanı ötürmüş olsa degenerativ dəyişiklik dediyim, necə ki yaşlandıqca saçımız ağrır, dərimiz qırışır. Yəni eyni şəkildə də onurğada, bu fəqərə və sümüklərdə, sümük qığırdaqlarda eyni şəkildə yaşlanma prosesi gedir. Fizioloji qocalıq. Fizioloji qocalıq, bəli. Bunun adı ilə degenerasiyadır. Bunu biz sürətləndirə bilirik və ya biraz sürətini azalda bilirik. Yəni sağlam həyat şəraiti ilə bu sürətini azaldırırsa, çox fiziki yüklənmələ, yəni sağlam həyat şəraiti yaşamırsa, siqaret çəkmək məsələn, varsa, siqaret çəkirsə bir insan, onun qığırdaqlarında olan bu degenerasiyanı sürətləndirmiş olur. Və ya normal qidalanmadır, müəyyən mineralların alınmasıdır. Qadınlarda yaşlandıqca, yəni 50 yaşdan yuxarıda kalsiumun qanında azalması, yəni bunların hamısı degenerasiyanın altında yatan səbəblərdir, yəni daha da sürətləndirən səbəblərdir. Zərərli faktorlar arasında ən birinci yerdə siqaret durur, yəni yırtığın əmələ gəlməsinin risk faktorları arasında. Dediyim kimi, yaşdır önəmli olan, sonra fiziki aktivlik və zərərli vərdişi olaraq siqaret. Belə ki, siqaret qığırdaq qidalanmasını pozaraq onun degenerativ proseslərini daha da sürətləndirir ki, bu da disk yırtıqlarına, disk yırtıqı olmasa da degenerasiya nəticəsində boyun ağrılarına, diskogenik ağrı dediyimiz zədələnmiş diskin ağrısına səbəb ola bilir. Ona görə biz hər bir xəstəmizdə, yəni boyun yırtığı, nəinki boyun, ümumiyyətlə bel yırtığında da bu belədir, yəni qığırdaq problemləri olan xəstəmizdə qətiyyən siqaret çəkməməyi tövsiyə edirik və bu siqaretin buraxması lazım olduğunu da bildiriyorum. Hətta siz cərrahları da sıraya aid etmək olar. Uzun müddət eyni istiqamətdə boynumuzu saxlayırıqsa, deməli biz ora yük vermiş oluruq. Və bu da getdikcə degenerativ proses yarada bilərmi? Təhlükə qarşısındayıq biz. Bəli, əslində belədir. Ümumiyyətlə, əsrin bəlası deyəkdə telefonla və planşetlərlə uzun müddətli eyni vəziyyətdə qalmaq. Bəli, yatanda belə telefondan eyni istiqamətdə boyun saxlayır. Boynumuzun quruluşu 7 fəqərədən ibarət dediyi amma onlar indi maketdə düz görsənir. Normalda düz deyil, S-vari əyrilik var onurğada. Lordoz deyirik biz buna. Önə doğru S-vari əyrilik var. Fizioloji lordoz, bəli. Normalda boynumuzun olması olan şey odur. Bu əyrilik olmalıdır, S-vari əyrilik dediyimiz şəkildə. Biz əgər bu S-vari əyrilik uzun müddət önə baxdığımızda isə bu S-vari əyriliyi biz düzləşdirmiş oluruq. Bu da boyun düzləşməsi dediyimiz bir hala gətirib çıxarır ki, boyun düzləşməsi özü ayrı-ayrılıqda degenerasiya olmadan, heç bir problem olmasa belə, düzləşmə özü boyun ağrısı verir. Çünki fəqərələrin normal nizamı pozulduğuna görə yəni, və onun ətrafındakı əzənlər də normal fəqərələrin quruluşu esvari olmalıdır, ona uyğun olmalıdırsa, düzləşmə nəticəsində o fəqərə əzənlərdə olan balans pozulduğuna görə əzələ spazmları və boyun ağrılarını gətirib çıxarır bu proseslərdə. Yəni, ən böyük problemlərdən burada o da elə, telefon və planşet, uzun müddət kompüter arxasında qalma, masa başı işlər, yəni bunlar özlüyündə yəni, ciddi bu yırtığın səbəblər arasındadır. Hal-hazırda animasiya yayınlanır və orada fəqərələr arası nəfəs yerləşdirilir orada. Bu əməliyyat, ümumiyyətlə, disk yırtığının müasir dövrdə ən çox tətbiq olunan və standart əməliyyatdır. Yəni, hal-hazırda disk yırtığının standart
standart əməliyyat, ən müasir əməliyyatdır. Mikroskopik diskektomiya və yerinə qəfəs qoyulma. Artıq animasiyada da göründüyü kimi sümüklərin elastikliyi, degenerativ dəyişiklik gedib burada. Biz sadəcə disklərin bərpasını görürük. Bəs onların qidalanması üçün bu fəqərələrə görə yönəlik hər hansı bir müalicə tətbiq olunurmu? Geri dönüşü olacaq bir proseslərə ümid edək, yoxsa? Yox, əslində degenerasiyanı geri döndürmək mümkün deyil. Dedim ki, bu yaşla bağlı gedən bir şeydir. Sadəcə sürətini azaltmaq və əmələ gələ biləcək fəsadlardan qorunmaq lazımdır. Bunların qorunması üçün nə etmək lazımdır? Fiziki yük artdıqca, yəni daha çox nə qədər fiziki yük artırsa, o fiziki yük boyunda isə bu problem. Boyunla yanaşı dediyimiz kimi, bu sümüklə yanaşı həm də boyunda əzələlər də vardır. Yük də həm əzələyə, həm sümüyə düşdüyünə görə, biz əgər əzələmizi nə qədər çox qüvvətləndiririksə, bu yükü əzələ öz üzərinə götürür. Ona görə də istəsəməz boyuna düşən, bu fəqərələr üzərinə düşən yük azaldığına görə, onlardakı o prosesləri izləyən gedir. Ona görə bu məntiqdən yanaşaraq hər bir xəstəyə boyun ağrısı olan, yırtığı əmələ gələn xəstələrə də belə, biz boyun hərəkətləri deyə bir xüsusi veririk və onlara izah edirik ki, yəni bunları siz mütəmadiyyən, necə ki, fitnesə gedirsiniz və ya hər hansı bir trenajör zallarına gedirsiniz məşq eləmək üçün, əzələ yığmaq üçün. Eyni şəkildə boyun üçün də xüsusi hərəkətlər var ki, bunlar boyun əzələlərinizi qüvvətləndirərək sizin gələcəkdə disk yırtığı əmələ gəlməyinizin qarşısını ala bilər. Yəni, bu proqramda onlar gün aşırı olaraq, yəni həftənin 3 gün ərzində, ev şəraitində ən az 3 ay olmaqla 3-6 ay arasında biz xəstələrimizə tövsiyə edirik. Yəni, ciddi şəkildə də fayda görürlər. Siz orada hansı nüanslara diqqət yetirirsiniz? Əminəm ki, hər yırtıq əməliyyat eləmirsiniz. Disk yırtığı olan xəstələrdə belə hamısı yox, sadəcə 8-10% əməliyyat dərəcəsinə gəlib çatır. Çünki hər disk yırtığını əməliyyat eləmirik və hər boyun ağrısı da disk yırtığı deyil, yəni o da var. Ümumiyyətlə, disk yırtığı özünü necə bürüzə verir? Ən başlıca simptom boyun ağrısıdır. Hər şey boyun ağrısı ilə başlayır. Xəstələr bu boyun ağrısı da öncə gün ərzində bir müddət və ya aktiv iş görəndə olur bu iş, sonra dincəlicə keçir və get-gedə bu gün ərzində boyun ağrısının həm şiddəti artır, həm də zamanı uzuyur. Yəni, daha çox olmağa başlayır ağrılar və ağrılar artdıqca başlayır, boyunda çiğinə doğru, qollara doğru vuran ağrılar başlayır və adətən ya sağ, ya sol qola vurur, yəni bir tərəfli vurmağa başlayır. Bu da yırtığın xəbərçisi sayılır. Dedim ki, ən şikayət boyun və qoldan olan ağrı. Bununla yanaşı, ağrı ilə yaşayan xəstələrdə qollarda uyuşma və keymə başlaya bilir. Bu da yırtığın kifayət qədər böyüdüyünü və qola gedən sinirləri sıxışdırmanın xəbərçisidir ki, bu da qolda uyuşma və keymə səbəb ola bilir. Medera Hospitalı tibbin bütün sahələri üzrə ən yüksək səviyyədə xidmət göstərən qabaqcıl hospitaldır. Hospitalda mərkəzləşdirilmiş şöbələr, nevrologiya, oftalmologiya, otolaringologiya, stomatologiya, hepatologiya, gastroenterologiya, kardiologiya, endokrinologiya, ümumi cərrahiyyə, plastik, estetik, bariatrik, travmatoloji, neyrocərrahiyyə, reabilitasiya, fizioterapiya kimi bölümlər fəaliyyət göstərir. Ən son cihazlarla təchiz olunmuş yüksək standartlara cavab verən laboratoriya həftənin 7 günü 24 saat fəaliyyət göstərən reanimasiya, təcili yardım, əməliyyatxana və pediatrik şöbə sizlərin xidmətindədir. Medera Hospitalına xarici ölkələrdən dəvət olunan yüksək ixtisaslı həkimlər tərəfindən hepatitə, şəkərli diabetə, göz xəstəliklərinə, Parkinson xəstəliyinə, epilepsiyaya, eyni zamanda artıq çəkiyə bağlı ikinci tip şəkərə son deyə bilərsiniz. Medera tibbdə yeni era. Həkim tərəfindən beyin və onurğa beyin şişlərinin mikrocərrahi müalicəsi, hidrosefaliyanın şunt və endoskopla müalicəsini, endoskopik hipofiz əməliyyatlarını, boyun yırtıqları və kanal daralmaları, bel yırtıqları və kanal daralmaları, onurğa sütunu travmaları, periferik sinir əməliyyatları və s. xəstəliklərin müayinə və müalicəsini həyata keçirir. Müraciətlərinizə edə bilərsiniz. Həkimin biraz öncə dediyi kimi yırtıqın ölçüsü heç də vacib deyil. Onun yerləşdiyi yer çox vacibdir. Yəni ilk növbədə, yəni erkən müddətdə müraciət edən insan müalicəsini alarsa dərman, fizioterapevtik prosedurlarla bunu aradan qaldırmaq olar. Yox, fayda görməzsə, o zaman cərrahlar dərhal müdaxiləyə keçir. Buyurun, doktor, nə deyə bilərik? Diagnostikasından geniş məlumat verəcəyim. Diagnostikasında, yırtıqların diagnostikası ümumiyyətlə həm instrumental, yəni xüsusi cihazlarla olunan müayinələr var. Bir də bizim özümüzün həkim olaraq etdiyimiz müayinələr var ki, ilk başda biz xəstəni müayinə edirik. Əgər xəstələr ümumiyyətlə bizə daha çox boyun, dediyim kimi, boyunda və qola doğru vuran ağrılarla və ya qollarda olan uyuşma və ya keymə hissləri ilə gəlirlər. Bəzən isə qüvvəsizlik də olur xəstələrdə uzun müddət keçəndən sonra. Və müayinə nəticəsində biz əgər
həqiqətən də qollardan olan qüvvəsizliyi aşırı edirsə və ya hissiyyatda olan problemləri görürsə və bunları da xüsusilə dermatomlar üzrə, yəni hansı sinir qollarda hər bir sinirin özünün yeri var, lokalizasiya, yəni dermatom dediyimiz sahələr var ki, bu dermatomlarda 8 dənə boyun siniri var, C1-dən C8-ə qədər. Onların yerlərinə uyğun da biz, yəni neurobiotoloqların işidir bu, yəni biz bilirik hansı sinirin yeri haradır və bunlara görə də hansı əzələ qruplarının hansı sinirlər innervasiya edir. Müayinə nəticəsində bunlar bizə təxmini məlumat verir ki, xəstədə boyun yırtığı varmı və varsa hansı nahiyədədir. Ki, ən çox bizim rast gəldiyimiz disk yırtıqları C4, C5, C6 və C6-C7, yəni 5-ci, 6-cı, 6-cı, 7-ci boyun fəqərələri arasındadır. Yəni, biz əgər müayinə nəticəsində həqiqətən də xəstədən bu təsdiqlənmiş olursa ki, həqiqətən xəstədə qüvvəsizlik və hissiyyatda problem var və disk yırtığı şübhəsi daha kəskinləşmiş olur, yəni dəqiqləşmiş olursa, o zaman xəstədən biz MRT istəyirik ki, bu boyun MRT-sində disk yırtıqlarının göstərilməsində qızıl standart hesab olunur. Belə ki, boyun MRT-sində nəticəsində biz həm yırtığın ölçüsü, yerləşməsi haqqında məlumat alırıq, həmçinin də onun onura kanalına nə qədər girdiyi və hansı sinirə sıxışdırdığı haqqında məlumat əldə etmiş oluruq. Bundan başqa, bəzi hallarda isə sadəcə MRT ilə yox, bəzən xəstədə bir neçə yerdə yırtıq ola bilir ki, tək məsafə yox, 3-4 məsafədə yırtıq ola bilir. Bu zaman biz əlavə müayinə üsullarından istifadə edirik ki, bunlar EMG, ən çox istifadə edilmiş EMG idi. Bu da hansı sinirə, xəstənin daha çox şikayəti hansı sinirə bağlıdır, onu EMG ilə biz hansı sinirin sıxıldığını göstərərək disk yırtığının ağırlıq dərəcəsinə görə, yəni siniri daha çox sıxan yırtığa görə müalicəni tətbiq edəmiş oluruq. Bəzən isə həqiqətən də ikisi də qonşu məsafələrdə iki qonşu disk yırtığı əmələ gəlir ki, bunlar ikisi də ciddi şəkildə biri siniri, biri onura beyni sıxır. O zaman ikisinə də eyni anda müdaxilə edərək, ikisini də eyni anda təmizləmək mümkündür. Alo. Salam. Bəli, salam, hər vaxtınız xeyir olsun. Boynumda həmişə ağrılar olur. MRT-nin cavabı var. Bəli. Serebral spondinoz və boyun lordozunun düzləşməsi. Dəfələrlə müalicə elətdirmişəm, çarəsi yoxdur demək ki. Həkimdən istəyirəm ki, görüm, fizioterapiyada getmişəm, dərman müalicələrini, patologdan, heç nə köməkliyi yoxdur. Diaqnozu bir daha oxuyun, zəhmət olmasa. Diaqnoz serebral spondinoz. Boyun lordozunun düzləşməsi. Neçə yaşınız var? 54. Dediniz ki, müalicə almışam, effektini görməmişəm. Hansı müalicələri qəbul etmişsiniz? Fizioterapiya da olmuşam. Heç mi faydasını görmədiniz? Yoxsa simptomlar aradan qalxıb bir gün gələcək? 6 aydan bir müalicə götürdüm nevropatologdan, sinir ağrıları üçün. Sinir sıxılmasından çox əziyyət çəkirəm. Beynimə, gözümə, sonra mədəmə vurur, reblanma verir, sinirlərimə ağrı çox verir. Tüm günü başım pasta edəm. Əsas şikayətiniz baş ağrısıdır da, Əqinçi xanım? Baş ağrılarım da olur. Bir tərəfli, migren tipli baş ağrılar olur. Tamam, aydındır. Aydındır, təşəkkür edirəm. Belə deyim, yəni az öncə danışdığımız məsələlərdir. Spondiloz dediyim şey degenerasiyanın digər terminlə ifadəsidir. Yəni fəqərlərdəki olan problem deməkdir spondiloz. Lordoz düzləşməsi də az öncə danışdığımız o boyun düzləşməsi ki, yəni bunlar ayrı-ayrılıqda hərəsi boyun ağrısı verə bilər. Xanımda olan bu şikayətlər ki, migren tipli baş ağrılardır, baş ağrısıdır, baş gicəllənmədir, bulantılardır. Bunların boyunla çox əlaqəsi yoxdur. Ümumiyyətlə, bizə də belə xəstələr çox müraciət edir. Yəni, boynunda duzlaşma var deyirlər. Duzlaşma damarı sıxır, damar beyin qanıvranını pozur. Yəni, çox əlaqəli bir şeylər deyil bunlar. Niyə? Boyun düzləşməsi, spondiloz əzələ spazmını verə bilir. Yəni, əzələlər də, boyun əzələləri də arxada ənsəyə, burada göstərə bilərəm, bu ənsə sümüyüdür, yəni kəllə sümüyünün ənsə hissəsidir və boyundakı əzələlər... Yaxından göstərin, zəhmət olmasın. Boyundakı əzələlər ənsə sümüyünə bağlandığına görə əzələlərdəki bu spazm, yəni boyun əzələlərində olan spazm istəyirsiniz, ənsə əzələsində də, ənsədə də əzəl olduğuna görə eyni şəkildə spazma səbəb olur ki, bu ənsədə və ənsədən önə doğru yayılan baş ağrılara verə bilər. Amma yəni, bu o dərəcə çox şiddətli ağır deyil ki, fizioterapiyadan, dərman maddəsindən fayda görməsin. Ki, əgər həqiqətən buna bağlıca... Nə ola bilər məsəl üçün? Xanımda məsələn, migren dedi, migren tipli baş ağrısı var. Bəzən problem nədir? Bizim müalicəmiz sırf boyun ağrısına və boyundakı bu problemlərə yönəlik olsa da, xəstənin şikayətləri çox olduğuna görə, hər şeyi boyuna bağlayaraq və nəticədə də hər bütün xəstəliklərin bundan qurtaracağını zənn edirlər də, yəni problem orada başlayır. Bəlkə də migrenin özü var, migren özü ciddi baş ağrısı da bulantı verir deyə, baş ağrısı da bulantı verən migren. Yəni, bu boyunla əlaqəli bir şey deyil, yəni bu şikayətlər daha çox migrenə bağlı şikayətlərdir, baş ağrısı olsun və bulantı olsun.
çox əlaqəli bir şey deyil. Yəni dedim ki, əsas boyunda olan problemlər var, amma yanaşı xəstəliklər də var deyə onlar qarışdırmış. Deyirəm, çox maraqlıdır. Bir də xanımın hər şeyi yəqin ki, bizə terapiya bağladığına görə işini bilən həkim deyir, yox, sənin problemin mənlik deyil, amma bilməyən elə harda nə görürsə yapışır ki, yox, elə problem budur. Yəni görün, xanım 2 ilə yaxın fizioterapiya alır, yəni heç mi qarşısına bir mütəxəssis çıxmayıb ki, əlaqələndirsin, düzdür. Siz indi hal-hazırda bilmirəm, bəlkə də ötürdüyümüz məlumat tam mənası ilə dəqiq deyil, amma eşitdiyiniz əlamətlərə görə anamnez sırasında siz ən azından yönəldə bilərsiniz. Yenə də mən təşəkkür etmək istəyirəm, doktor. Hər halda xanım müraciət eləyə bilər Medero Hospitalına. Həkimə müraciət eləyə bilərsiniz. Yəni, inkar oluna bilər bu problemlər. Yəni, sırf boynumda lordoz var və ya o problemlərlə bağlayıb mən bu əziyyəti çəkirəm deməyə dəyməz. Altda yatan başqa səbəblər ola bilər. Əsas odur ki, müalicə alasınız 54 yaşına yaşdı ki. Mən təşəkkür etmək istəyirəm studiyamıza gəldiyinizə görə. Minnətdaram. Bir daha xatırladım, həkim qonağımız Medero Hospital Neurocərrah həkimi uzman Ruslan Yunusov idi. Əlaqə saxlamaq istəyənlər varsa Medero Hospitalına müraciət eləyə bilər. Təkrar edirəm. Əcəmi Naxçıvani küçəsi 53 ünvanında yerləşir, 8-ci mikrorayonda. 992 qaynar xətt vasitəsilə konsultasiyalara yazıla bilərsiniz.